Dözməyib ayrılıq, nə bilim. Azərbaycanda yaşı 100-dən çox olanların sayı açıqlanıb. 2024-cü ilin iyun ayında yaşı 100 və 100-dən çox olan pensiyaçıların sayı 270 nəfər təşkil edib. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Sosial Müdafiə Fondundan məlumat verilib. Uzun ömürlülər siyahısına isə daha çox qadınlar düşüb. Belə ki, onların 36 nəfəri kişi, 234 nəfəri isə qadındır. Ölkəmizdə uzun ömürlülər xüsusilə dağlıq rayonlarda qeyd alınıb. Tək uzun ömürlü olsunlar, amma da aydındır da, fakt, gör. 36 nəfər kişidir, 100 nəfər 100 yaşı keçən, 234 nəfər qadın. İndi burada nə çıxır? Bu bərabərdir nəyə? Valla elə kişilərin həyatına son qoyan deyəsən elə xanımlar deyil. Xanımlar deyil, xanımları çox sevirik, xanımlar deyil. O xanımların dırdırıdır, dırdırıdır. Sığıl da, bax o, bax o dırdırlar var, ha. Bax o, kişilərin həyatına son qoyur. Əziz xanımlar, dəyərli xanımlar. Ay Allah, nə qədər gedik, buna da təəccübləndik. Əziz xanımlar, dəyərli xanımlar, baş tacısız, sizi sevirik, sizi qoruyuruq. Ailə üzvlərimiz, yaxınlarımız və elə tanımadığımız xanımlar da hamınız sevgiyə, qorunmağa layiqsiniz. Bunlar öz yerində, amma bir də elə eləyin ki, kişilərdə heç olmasa, yüzə çatmasa da bir 90-a çatsın da. Yüzə onsuz da siz çatırsınız, biz çata bilmirik. Amma heç eləyin, heç olmasa biz 85-i çataq. Allah hamısına ömür versin, zarafat da təbii ki. Amma istənilən halda qadın deyingənliyi bərabərdir kişi infarktına deyə dəyərləndirərdim. Çimərliyi...